Hörmətli izləyicilərim və dəyərli kanal istifadəçilərim, hər birinizə salamlayıram. İnşallah ki, işlərinizə salamız, qaydasındadır. Bildiyiniz kimi, 3 noyabr 2024-cü il tarixində hədəf nəşrələrinin növbəti buraxılış sınağı keçirildi və digər buraxılış sınaqlarından, yəni 10-cu və 11-ci sinifin düzgün cavablarını YouTube kanalında yerləşdirmişəm. Giribdən düzgün cavablara baxa bilərsiniz. Bu gün isə 9-cu sinif üzrə sualların izahı nəzəriniz qarşısındadır. İndi isə keçəcək suallarımızın zəncirinə Azərbaycan dili fənnindən 27-ci sualda deyir ki, hansı bənddə sözün quruluşca hər üç növünə aid nümunə verilmişdir? Bildiyimiz kimi sözün quruluşu 3 növ var: sadə, düzəltmə, mürəkkəb. Bizdən sadəcə söz istəyir və nitq hissəsi istəmir. Suiti mürəkkəb sözdür, antifaşist düzəltmədir. Bizə lazımda sadə söz, amma tozanaq sözü toz, tozanaq düzəltmə söz olduğuna görə A variantını götürə bilmərik. Vətənpərvər sözü düzəltmə sözdür. Emalatxana sözü düzəltmədir. Dağıntı sözü isə sadədir. Yenə bu bizim ə, şərtimizə uyğun deyil. C variantı nəfəslik, kəkilik otu, sarsıntı. Nəfəslik nəfəs, nəfəslik düzəltmə sözdür. Kəkilik və otu ə, bizim mürəkkəb sözümüzdür və sarsıntı sözü isə sadə sözdür. Düzgün cavabımız həm sadə, həm düzəltmə, həm mürəkkəb C variantında olmuş olacaq. Klasseri tamamlayın. Ceyran Bahar, çiçək bizə 3 nümunə verir və həm ümumi, həm də xüsusi isim kimi işlənsin deyir. Aydın sözü ümumi isim kimi işlənmir. E, sifət kimi işlənə bilər, amma xüsusi isim kimi işlənə bilər. Mehriban sözü sifətdir, coşqun sözü sifətdir. Coşqun dəniz, gözəl qız e, yerinə görə sifət ola bilər. Düzgün cavabımız olur E variantı. Dəniz sözünü biz həm ümumi isim, həm də xüsusi isim kimi işlədə bilərik. Məsələn dəniz daşdır burada ümumi isim dəniz bizə qonaq gəlmişdi burada isə xüsusi isim kimi götürə bilərik 29-cu sual Lerven diaqramının sual işarəsi golmüş hissəsində nə yaza bilərik sual işarəsi bildiyimiz kimi pisdik sözünün altında qoyulmuşdu və baxaq cavablarımıza A variantı quruluşdur düzəltmədir sözün hər ikisi quruluşdur düzəltmədir odun odunluq pis pislik bu ortaq cəhddir A variantı olmaz. Cümlədə yerindən nasıl olaraq ismin müxtərif hallarına düşünə bilər. Bu heç birinə aid deyil çünki hər ikisi adlıq haldadır ona görə götürmürük. İsimdən düzələn sözdür. Odun sözü, odunluq sözü daha doğrusu, isimdən düzəlir. Pislik sözü isə Ə, sifətdən düzəlmişdi. Ona görə biz yalnız bu odunluğa aiddir. Bizə lazımda pislik sözünə aid olsun. Təkdə olan isimdir. Hər ikisi ortaq cəhətdir. Mücərrəd isimdir. Doğrudur. Odunluq bir məkandır, bir yerdir. Biz bunu real olaraq görə bilərik və bu həqiqi mənadadır. Yəni ə, konkret isimdir və pislik isə mücərrəd isim olur. Düzgün cavabımız 29-cu sualda E variantı. 30-uncu sual klasteri tamamlayaq. Həm homonim, həm çox mənalı söz olsun, həm də antonim olsun. Birbaşa düzgün cavaba keçək. Dolu sözüdür bu. Çox mənalı söz kimi, məsələn, dolu söz. Onun dolu sözlərlə dünya e, gözəlləşirdi. Homonim kimi işlədə bilərik. Dolu bir var. E, bu gün güclü dolu yağacaq, yağış isim mənasında, dən yağışın bəkleşmiş forması və e, dolu adam sifət kimi də işlədə bilərik. Antonimi var: dolu, boş formasında işlədə bilərik. Düzgün cavabımız E variantı. 31-ci sual. G samitinin tələffüzünü nəzərə alaraq uyğun mətlərə baxaq. X kimi, K kimi və G kimi görə necə tələffüz olunur? Hok, g. Burada k olur, biri götürmürük. 2. K mitə. Burada k kimi tələffüz olunur. 2. nöqtə k-nı, 2. 3-ü götürmürük. Dayaq x kimi olacaq. 2. 4. Kələ götürdük, k, k səsinə verir, k səsinə vermir və qanqalt. Düzgün cavabımız olur o zaman 2 4 və 6, yəni b variantı. 32-ci sual. Dürdük sözünün fonetik təhlili ilə bağlı səhfi. Fonetik təhlilimizdədir ahəng qanunu gözlənilib. Düzdür, incə saitləri nahəngi var. Həvariant olmasın. Yazılışı ilə dilişərsən 2 fərqli məqam var. 4 d t-yə keçir, 4 dük l-ə keçir, 2 fərqli məqam. Sözün sonunda k-ləb dən bəzi sözlərimizdə isə xışdırıq, yəni iş səsinə verir. Bu zaman olub 3 fərqli məqam var. Düzgün cavabımız olur B variantı. 33-cü sual. Tələffüz şəklində verilən sözlərdən hansının yazılışında o hərfi var? Abituriyent, abituriyent formasında abstract, absurd, abunə, amma fonetika yazılır. Fonetika deyilir. Düzgün cavabımız olacaq A variantı. 34-cü sual. Yağ felini hansı şəkilçilə artırılsa yeni sözlər yaranar? Bir qədər çətin tapşırıqlarımızdandır. Bilir ki, yağ sözü omonimdir həm bizim onu yağ isim kimi götürə bilərik, həm fel kimi. Bizdən fel kimi istəyirsə, yağlı və yağsız olmaz, çünki bu vəsəl şəkilçiləri adlardan sifət düzəldən şəkilçilərimizdir. O zaman olar yağmur, yağır, yağıntı olar, yağış olar. Düzgün cavabımız olur 3, 4 və 5, yəni C variantı. 35-ci sual. Cümlələrdən birində fərqləndirilən sözün böyük hərfinə yazılması səhvdir o arzusunu Xəzər ilə bölüşdür. Yəni Xəzər dənizi ilə də bölüşə bilər, Xəzər adlı hər hansı bir şəxslə də bölüşə bilər. Xüsusi isim olur ona görə A variantı düzdür. Atası oğlunu Sevinçlə qarşıladı. Yəni Sevinç adlı bir şəxslə yan-yana qarşılaşa bilər. C variantı qardaşım rayondan xeyalla qayıtdı. Məsələn, əsgərlik dostum xeyalla qayıtdı bu formada ola bilər. Yəni xüsusi isim ola bilər. Mehribanla sözə başladı. Mehriban qrup yoldaşı, tələbə yoldaşı ola bilər. Onunla bir yerdə ikisi sözə başlayar. Düzgün cavabımız E variantı olur ki, burada arzı sözü xüsusi isim kimi işlənməmişdir və böyük hərfinə yazılış yanlışdır. 36-cı sual. Hansı cümlə təsirlik halı olan isimlə? Biz də iki şeyi, üç şeyi soruşur. 1. Cümlənin təsirlik halda olması ilə başlaması, təsirlik hallı söz və isim. Yazı və baharın nə gözəldir. Məsələn deyirəm ki, təbiətin yazı, təbiətin baharı nə gözəldir? Təbiətin yazı olursa, 3-cü nöqtənin söz birləşməsi olur və ikinci tərəfimiz mənsubiyə şəkilçisi olduğu zaman adlıq halda olacaq. A variantı olmaz tarixi hadisələr onu darıxdırırdı, sifətdir, bunu götürmürük. Qızılı saç yaraşır sənə, e, yenə sifətdir, bunu götürməyəcəyik. Ayağı iki yerdən qırılmışdı, onun ayağı eyni qaydədə üçüncü nöqtənin söz birləşməsinin ikinci tərəfinə çevrilmiş olur. Bu zaman adlı xaldı olacaq. Müəllim iclasa dəvət etmişdilər kimi müəllimi. Bu zaman düzgün cavabımız olur E variantı. Həm isimdir, həm təsirlik haldadır, həm də cümləmiz ondan başlayır. Hörmətli izləyicilərim və dəyərli kanal istifadəçiləri, bildiyimiz kimi 37 və 46-cı tapşırıqlarımız 9-cu siniflər üzrə 10 sualdan 8-i qapalı, 2-si açıq tipli test nümunələrimiz var. Mətnə baxırıq. Mətnimiz alma ağaclarıdır və mətnini inşallah ki özünüz oxuyarsınız və Telegramdan Birlik Team kanalına təşəkkür edirik nəyə görə? Çünki bu cür PDF-ləri bizlə bölüşdüklərinə görə. İndi isə keçək mətnimizdə sualların izahına baxaq. 37-ci sual mətnində əvvəlində ə, işarə qoyulan sözlə bağlı düzgün fikir istəyir. Baxırıq qarşılamaq sözüdür. Bax burada diqqət yetirirsinizsə. Albomları ehtiyaclarını qarşıla. Qarşılamaq sözünü biz ilk növbədə həqiqi mənada işlədək. Mən onu hava limanında qarşıladım. Bu həqiqi mənadır. Amma desəm ki, ehtiyaclarını qarşılab olur məcazi mənada 2 və ehtiyaclarını ödəmək mənasında olacaq. Düzgün cavabımız 37-ci sualda C variantı. 38-ci sual mətna aid hökümlərdən biri doğrudur. Əzazil olan hökümlərdir, xarqa qaşı soyğunçuluk edir. Xeyr, burada hökmdarlarımız əzazil deyildi, xeyr xah insanı idi. Şah vəzirin ağlı fikirlə razılaşır. Vəzirin yox, əksi olmalı idi. Vəzir şahın fikirlə razılaşır. Xalqa yanda olan hökmdar onların problemləri ilə maraqlanır. Düzgün cavabımız olur C variantı. Mətndə verilən rəqəm qoymuş cümlələrdən hansı mətnin ümumi məzmununa uyğun gəlməz? Burada <coughs> ə qarşısında rəqəm yazılan cümlələrdən məsələn 3-ə baxsaq biz bu ağacların deyir meyvələrini yedik və bunun başqalarına nəsib olmasın deyə qormalıyıq. Burada biraz çatışmazlıq var. Niyə nəsib olmasın deyə mətnin ümum məzmununa xərar gətirir? Ona görə biz düzgün cavabımız B variantı olacaq. 40-cı sualda mətnin tərkib hissələri nəzəri almaqla ə, bu bizim ardıcıllıqla bağlı olan test tapşırığımızdır. Xalqın sevimlisi idi və bundan sonra o ə, Harun Ər-Rəşid vəzirinin yanına çağırır, A olacaq. Şah və vəzir adi kəndli kimi rahatlıqla gəzirlər və zəhmətkeç qoca ilə rastlaşırlar, C variantı. Xəlifə ilə qocanın dialoqu başlayır və qocanın sondakı o ibrətəmin sözləri verilmiş olur. Yəni düzgün cavabımız B variantı olur. 41-ci sual. Aşağıda verilmiş hikmətli deyimlərdən hansını biz Harun Ərəşə də aid edə bilərik? Bu bir qədər burdakı atalar sözü bir-birindən çox bənzəyir, amma pisdir torpağa əkitlər cücərmədi. Burdan pislikdən söhbət getmədiyinə görə götürmürük. Yaxşı olmaq yaxşılıqdan ötrü. Burada kimsə yaxşılıq etmək üçün ya, necə deyim, özündə olmalı o yaxşılıq mətndə danışılmır. Düzgün cavabımız D variantı deyə düşünürəm. Yola bələd olan büdrəməz çünki həm Harun Ər-Rəşid, həm də burada olan qoca nə etdiklərini bilirdilər. Bir məqsədləri var idi. Ona görə də düzgün cavabımız D variantı ola bilər. 42-ci sual mətnin ideyası ilə bağlı. Atalar sözümüz təbii ki bal tutan barmaq yalar olur. Çünki artıq tama baş yarar kimsə, artıq tama etmir tənbəlliklə bağlı heç bir şey yoxdur mətnimizdə. İnsanlığın itirilməsi və vicdan məvallə heç bir şey yoxdur və ədaliyytdən danışılmır. Düzgün cavabımız 22-ci sualda D variantı. 43-cü sual. Mətn və cədvəllər əsasən görəyik, nələrimiz doğru olacaq? Gözəl bir yaz gecəsində yox, yaz səhərində olar. 1 yanlışdır. Xalqın onu sevməsinin səbəbi, proqramlarla maraqlanması, bəli, bu ə, bizdə doğru fikirdir. 2 vəzir Xəlifəyə şəhəri gəzəc və insanların nöqtələrlə maraqlanaq. Demirdir, üç yanlışdır. Bildim də sonra 2 kəndli paltarı ilə qayıdır. Doğrudur, 2 4. Qoca Ərkənci isə aldığı 2 kişi ilə qızılla əsasən Allahın böyüklüyündən danışır burada. Düzgün cavabımız olur A variantı 2 4 və 6. 44-cü sual mətni genişləndirə bilən cümlələr. Əbəçi dövrlərində də paşalar tanınmasınlar deyə sara patarlarını dəyişərək kəndli şəhər və balda cəmatın arasına çıxar, onlarla söhbət edə bilərdilər deyir. Nə e, ola bilər? Saxlayıx, xanımınız əzazilliyi ilə nə çıxarmışdı? 2 yanlışdır. E, bundan əlavə biz 5-i də yanlış götürə bilərik. Yaltaqlığı və hiləcəylə nə ad qazanmamışdı? 2 və 5 yanlışdırsa, e, o zaman biz digərlərinə baxırıq. 1 mütləq doğrudur. 3-ə baxırıq. Bu istənin altına qocanın alnından sanki muncuq-muncuq tər axırdı. Aha, 2, 1, 3 olar. Və qoca Allahından razı, xalalar narazı olan bir insan kimi onun sözlərin çoxluq cavab verir. 4 də yanlış fikirdir. O zaman bizdə yanlış fikirlərimiz 2 və 4 olur. 2 və 4-ü düzgün cavabdan çıxsaq, cavabımız olur 1 və 3. Bəli. 45-ci sual. Mətndə buralar hansı xüsusiyyətləri ilə simvolizə olunur və burada yəni onların xarakterindəki xüsusiyyətləri nədir? Xalqı Harun Əşrid haqqında nələr yaza bilərik? Öz ə, xalqı ilə maraqlanır, insanları ilə maraqlanır, onların içərisində olur, hətta deyir uşaqlarla belə oynayır. Bu cür yaza bilərsiz. Yəni orada olan müəyyən əvəzlərdən. Qoca isə sadə kəndlidir, zəhmətkeşdir, halaldır bir məqsədi var, ona çatmağa çalışır. Özündən sonra bir iz qoymaq istəyir və sair. Bunlar bizim xüsiyyətlərimizdən biridir. 46-cı sual. Mətnə əsasən verilmiş aforizm kiminlə bağlı olar? Məqsədi aydındır, xoşniyyətli olanda nəticəsi isə gözəl olar. Bu Qoca obrazına aidd idi. Onun məqsədi aydını idi, özündən sonra bir iz qoymaq və xoşniyyətli idi və onun da nəticəsində Allah onu mükəffətlandırır Harun Ərəşidin vasitəsilə. Növbəti ikinci mətnimizə baxaq. Mətnimiz 47-56-cı suallarımızdır. Mətnimizin adı Təmircilikdən Dünya markasından burda Honda şirkətinin yaradıcısı olan Soichi Orihonda haqqında məlumat verilir və onun hansı çətinliklərlə üzləşdiyindən danışır və hansı şirkətlərlə hansı işi gördüyündən danışır. Vaxt itirmədən suallarımıza keçək. 47-ci sual mətna əsasən deyir 4-ünmü? Həm mətna əsasən, həm də 4-cü, 5-ci və 8-ci abzaslara əsasən biz nələri deyə bilərik və nəticəmizə baxırıq. İlk növbədə səb səbəb ümumiyyətlə səbəb-nəticə ilə əlaqəli testlərla bağlı olanda ilk növbədən nəticəyə baxırıq. Hondanın işləri heçcür alınmırdı. Bu zaman sual çıxır: niyə alınmırdı? Çünki 2 dəfə onun deməli bomba atılmışdı və şiddətli zəlzələ olmuşdu ə, və sair. Amma bizə nə lazımdır? 4, 5 və 6-cı abzaslara baxacağıq. 4-cü abzasa baxsaq, Ruhdan düşməyin Honda 2 il gecə gündüz işləyir və müharibəyə hazırlaşan Yapon hökuməti deyir ona, nə vermir? Beton vermir. Görə betonla bağlı nələrimiz var? 2 də var. Müharibəyə hazırlaşan Yaponya betonlu Hondaya vermir. 5-ci abzasa baxaq. Honda dostlarının köməyi ilə zəvat timmət üçün betonu istehsal edir, amma bundan sonra 2 dəfə bomba atılır. Deməcəğimiz olur 2 və 3. 2 3 ilə olan cavabımız 4-ə baxacağıq. Şiddətli zədələ varma. 6-cı bəndəsə baxaq. Üstəlikdir, zədələ nəticəsində zavat ağlı yararsız vəziyyətə düşür. Cavabımız olur o zaman C variantı 2 3 və 4. 348-ci sualın mətnində üzərində rəqəm yazılan hansı sözlərin mənası düzgün göstərilir? Mətnində üzərində rəqəm yazılan sözlərdən biri zinət əşyalarının verilməsi idi. 3-cü abzasda var. Bu zinət bəzəyəşyası deməkdir. Mətndə də o cür işlənmişdir, biri birdir. E, keçək ikinci sözümüzə baxaq. İkinci sözümüz isə xamma sözüdür ki, üstəlik həmin vaxtda ölkədə metal xammal yox idi, yan yəni çatışmırdı. Bu isə xamma sözü həm ilk istifadə olunan material mənasında, həm də sonradan, yəni yerdən çıxarılır və istehsal edilən material mənasındadır. Düzgün cavabımız olur D variantı 1 və 2. 49-cu sual mətndə hansı sualın cavabı yoxdur? Sözüçü deyir, niyə zənnət əşyaları gətirib gördü? Çünki o, porşən istehsal etmək istəyirdi, vardı bu. B variantı, onda hər yerə niyə velosipedlə gedib gəlməyə vadar olur? Bunun cavabı mənbilən mətnimizdə olmalıdır. Baxırıq mətnimizə, velosiped olan hissəyə baxırıq. Ölkədə meydana gələn benzin qıtlığı Hondanı hər yerə velosipedlə gəlib-getməyə gəlib məcbur etdi. Yeddinci abzasımızda bu var, cavabı. Toyota şirkət Hondan necə cavab verir? Ki, dəfə cavab verir, təbii ki, bu da var. Ondan ayaqla idarə olunan velosipedi niyə hamının marağına səbəb olur? Ayaqla olan velosipedi yox. Sonradan ona motor quraşdırır. Həm motorla olan beləsifat marağa səbəb olur. Ona görə düzgün cavabımız olur D variantı. İkinci sual mətndə sərsən əzmkarlıqla biz nəyə nail ola biləcəyik? Təbii ki, mətndə olmalıdı. Universitetlə bağlı mətnimizdə yoxdur. Təkəbbürlü, yəni özündən razılıq yoxdur. Dürüst e, yaşamaqla bağlı məlumatlarımız yoxdur. Xalq üçün bir qədər bu sualda da məyanat çatışmazlığı var əslində. Xalq üçün də faydalı idi, amma mətndə buna toxunulmur. Əsasən indi burada onun Kəsib ailədə doğulmuşdur və o zəngin olmağa çalışırdı. Belə birinci sual mətninə əsasən biz cümləni necə tamamlaya bilərik? Toyota tanındır. Honda-dan təklifini qəbul etdikdən sonrakı dövrdə nələr baş verir? Deməli, Toyota şirkətinə 2 dəfə təklif göndərir və birincidə qəbul olunmur, rədd cavabı alır, amma ikincidə qəbul olunur və bundan sonra II Dünya müharibəsi baş verir və zəzələ baş verir. Biz bunu mətində hansı abzaslarda görə bilərik? həmin vaxt <coughs> 6-cı abzasımızda var və zəlzələmizin olması var. Müharibənin 5-ci və 6-cı abzasları buraya yazmaq mümkündür müəyyən hissələrini və yazıblar. Bu zaman olur düzgün cavabımız 51-ci sualda 2 və 4, yəni A variantı. Keçə növbəti sualımıza 52-ci sualda mətnin əsas fikri ilə bağlı doğru fikirlər Onunla qarşıdan çıxan çətinlikləri asanlıqla dəf edir, asanlıqla dəf etmir təbii ki, bir yanlış fikirdir. İkinci döyüm maharəts başlamazdan əvvəl onunla bir layihəni Toyota-ya təqdim etməyə əsas siyyət idi. 2. Bir vaxtlar ona reşxantla sözləyən Toyota şirkətinin satışda keçir. Bu nəticə hissə də var. Onu da Motorola Vesp'i tam diqqətini çəkir. 2 və 4 olaraq cavabımız. Bu da əsas siyyətə aiddir. 5-ci sual Mətnə əsasən uyğun cavablara baxaq, doğru olanlarımız. 20-ci əsrin 30-cu illərin sonunda Hondan layihəsini tərtiqə qəbul etmir. Bu doğrudur, 1. Onda varla ailədən doğulmuşdumu? Xeyr, 2 yanlışdır. Yalnız onda vəsaitlərin ölkələri arasında satmaqla məşğul idi. E, Xeyr, bu da yoxdur. Onda şirkətində millərlə işçi çalışır. Yanlışdımı? Xeyr, doğrudur, bir dörd götürmürük. Benzin çənələklərini yığmaqla vəsaitin mühəndisinin tam formalaşdırır. Aha, bu yanlış fikirdir. Düzgün cavabımız olacaq o zaman 1 e, və 5. 54-cü sual. Mətnə əsasən düzgün fikirlər. Görək nəyin səbəbi var, nəyin səbəbi yoxdur. Benzin qıtlığının səbəbi bilinir, e, xeyr bilinmirdi. Qüzlüz zərzələlərin baş verməsinin səbəbi yox bilinmir. Ondan çalışarlarına müsbət cavab verilir. Bərbonun e, səbəbi bilinir, çünki o e, mühərrikli və spet ixtira etmişdi. 3 Honda'nın dəmirçay ailəsində böyüməsinin səbəbi bilinmir. Qonşularının onun velosipedini stəməsinin səbəbi bilinirdi təbii ki. Deməcə cavabımız o zaman olur 3 və 4, yəni B variantı. 55-ci sual. Aşağıda verilən cümlə ilə hansı abzası genişləndirə bilərik? Deyir, tələbat o qədər artır ki, Honda mühərriq istehsalına çatdıra bilmir. 55-ci sual. Aşağıda verilən cümlə ilə hansı abzası genişləndirə bilərik? Tələbat deyir, o qədər artır ki, Honda mühərrik istehsalını çatdıra bilmir. Burada biz ə, nəzər yetirsək 9-cu abzasa baxsaq, ə, deyir ki, Honda yeni zavod tikmək planlaşdırır. Niyə yeni zavod tiksin? Çünki o tələbat artdığına görə. Nəsoncu sualımız mətnə əsasən sxemi tamamlayaq və tərkib hissələrinə baxaq. Bildiyimiz kimi mətnlərimiz 3 tərkib hissədən ibarətdir: giriş, əsas və nəticə. Hissə. Giriş hissəmiz adətən birinci abzasdan ibarət ola bilər. Sonuncu abzasımız ə, adətən nəticə sonluq hissədlanır və ortada olan bütün abzaslarımız isə əsas hissədir. İstihzallı cavabımız var, bu əsas hissədədir. Bu Toyota şirkətinə aiddir. Təbii fəlakətin baş verməsi yenə əsas hissəyə yazılacaq. Saçilətov tərəf şirkətinin cəhdə görən ən sonuncu abzasımızda bunu özünü göstərir. Nəticə yoxsa Layilədə doğulması isə giriş hissəyə aiddir.